Hürmetli izleyicilerimiz, hər vaxtınız xeyir. Bugün sizlere böyle bir iki otağlı ev təqdim edirəm. Evimiz yerleşir Masazır qəsəbəsində, İkinci Arzu Marketin arxa tərəfində. Bax, böyle bir iki otağlı evdir. Gördüyünüz kimi rahat maşın girəyətinə. Bax, burada da böyle bir yeri var. Evin altı zirzəmi. Evimiz özü 4 daş kürsü üzerinde tikilib. İki otağda ibarat bir evdir. Daxılaq biz evimizə. Başlayaq sağ tərəfdə. Sağ tərəfdə evin qol ortağıdır. Yəni yığcan kompakt evdir. Qiymət də sərfəli qiymətdir. 27 min manata təklif olunur alıcılarımıza. Tam təminlə kombi sistemlə çəkilib, qazı, su, işığı hamısındakı daimidir. Burada bizdə yataq otağımız. Yəni səliqəli evdir, inşallah özü də gəldə görəcəksiniz. Bax, belə bir yataq otağıdır. Bu da hamam tuvaleti, də qapısının burasının aşağısının düzəldilməsi qalıb, o da vurulacaq. Buradakı hamam tuvaletimiz. Burada evin mətbəxi. Mətbəxin pəncərəsi öz həyətinə açılır. Qazı, su, işini hamısı daimidir. Sənət də kupçadır. Yani kim bu evi alsa birbaşa asanlıqda alıqsatıqa aparılacaq. Videomuzu izlediğiniz için sizə təşəkkürlər. Videomuzu beğenin, bildirişleri açın ki, ilk yüklədiyimiz videolara siz baxasınız. Allah Allah da satanda xeyir versin.